Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Kristal bir yaşayış kompleksində Köhnə Bazarın yaxınlığında. Belə bir iki otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli mənzildir. Ümumi sahəsi 50 kvadratdan ibarətdir, kupçalıdır. 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Evimizin deməli qonaq otağıdır, başda mətbəx yerləşir. Gördüyünüz bütün əşyalar qalacaq, götürülməyəcək. Evimizin giriş qapısıdır. Evə daxil olduqda burada solda yerləşir sanuzerimiz. Burada isə yerləşir evimizin ikinci otağı. Evimizin start və qiyməti 83 min manatdır. Real müştəriyə endirim olunacaq. Bu evlə bağlı məlumat əldə eləmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın, kanalımıza abunə olmağı unutmayın.